Silsilə oğurluq edən şəxslər saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə bir qrup Ağcabədi rayon sakini müxtəlif vaxtlarda Ağcabədi rayon polis şöbəsinə ərizə ilə müraciət edərək onlara məxsus mağazalardan oğurluq edilməsi barədə məlumat verib. Məlumatla əlaqədar polis əməkdaşları tərəfindən müvafiq tədbirlər görülüb, keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən Astara rayon sakini Elşən Məmmədov və Ağcabədi rayon sakini Əlzamin Sultanov saxlanılıb. Araşdırmalar zamanı onların rayon ərazisindəki 3 mağazadan 7500 manat dəyərində ərzaq məhsulları və 130 manat nəqd pulu oğurladıqları müəyyən olunub. Dindirilmə zamanı hər iki şəxs törətdikləri cinayət əməlini etiraf ediblər. Faktla bağlı cinayət işi başlanılıb, araşdırma aparılır. Mənim adım Elşan Sabirov. Bakıdan gəldik toya. Yoldaşım işdi, biraz sərxoş idi mənə görə. İşdən girdi, kreşədən girdi dükkana. Sigaretlə çay zadı götürdü. Mən də maşına yüklədim. Çıxdı, gəldik Bakıya. Ayrı bir şey olmadı. Ağcabədi rayon polis şöbəsinin istinad bölməsi müstəntiqi polis kapitanı Vüsal Bağırov. Bir qrup Ağcabədi rayon sakinləri müxtəlif vaxtlarda Ağcabədi rayon polis şöbəsinə müraciət edərək onların məxsus mağazadan oğurluq edildiyini bildirmişdilər. Ağcabədi rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində Ağcabədi rayonunun Muğanlı kənd sakini Əlzamin Sultanov və Astara rayon sakini Elşən Məmmədov şübhəli şəxs qismində saxlanılmışlar. Araşdırma zamanı məlum olmuşdur ki, onlar rayon ərazisində 3 müxtəlif mağazadan 7500 manat dəyərində müxtəlif ərzaq məhsulları və 130 manat dəyərində nəqd pul oğurlanmışlar. Faktla bağlı tərəfimizdən Cinayət Məcəlləsinin 177.2.1, 177.2.2 və 177.2.3-cü maddələrlə cinayət işi başlanıb, istintaq aparılır.